Değerli ve mühterem Zehra TV izleyicileri, bir daha sizleri Zehra TV ekranlarından İmam Mehdi Kimdir programına hoş gördük. Allah'ın rahmeti, bereketi, mağfireti üzeriniz olsun. Aziz ve değerli izleyicilerimiz, Allah'ın ve İzzet-i Celalına bizim ibadet itaatlerimizi kabul etsin ve bizi İmam Zamanın hakiki intizarını çekenlerden karar versin inşallah. Ve bu şeraiti, bu xidməti biz için yaradan aziz ve değerli mühterem kardeşlerimizden razı olsun, onların ömürlerine bereket versin. Allah İmam Zaman Celallahu Teala Fərəcəhu Şerifin zuhurunu tezleştirsin ki, o Hazretin zuhuruna zemin, şerait yaradan şəxslərdən bizleri karar versin. Ki zemin şərait yaratmağın ilk və ümdə şərti budur ki, bizim gərək imama mərifətimiz olur. Yəni biz öz imamımızı tanımalıyıq. Dedik ki, tanımaq da elə təkcə adın. Tanımaq təkcə adın bilmək, atasının adın, anasının adın bilmək deyil. Tanımaqdan məqsəd, yəni haqqı ilə tanımaq. Hakkı ilə tanımaq o deməkdir ki, həmin imam yer üzərində Allahın höccətidir, Allahın nurudur. Hər bir şeyin yaşaması, ayaq üstə qalması onun nurundandır, onun vücudundan. Hakkı ilə tanımağa daxil olan məsələlərdən biri də budur. İnsan öz imamın tanımaqdan ötürü gərək imamına üst tutaq. Yəni bizim o qabiliyyətimiz yoxdur ki, imama mərifətimiz özümüzdən olsun. Çünki biz nöqsan sahibiyik. Bizim o dərəcədə mərifətimiz, elmimiz yoxdur. Düzü səhvdən ayırd edək. Gərək həmin şəxslər ki, Quran deyir, Fəsəlu əhləz zikr in kuntum la tə'ləmun, mütləq şəkildə bilmədiklərinizi zikr əhlindən soruşun. İmam əleyhissalam buyurur ki, Allah ki deyir, Fəsəlu, yəni əmr feyli ilə gətirib, soruşun, soruşmağız vacibdir. İmam əleyhissalam buyurur ki, nəhnu zikr, əz-zikr ən-nəbi və nəhnu əhlə. Ki, zikirdən məqsəd Peyğəmbərdir, onun əhlindən məqsəd biz əhli beytdir. Bütün insanlara vacibdir ki, əmir-əl-müminin birinci imamdır. İmam Zaman Əcəlləllahu Teala Fərəcəhu Şərif sonuncu imamdır. Bu imamlardan biz öz məsələlərimizi soruşaq. İmam əleyhissalam zahir olanda, yəni insanların arasında olanda, necə ki bundan qabaqçı zamanlarda, yəni imamın olduğu zamanda, bugünkü gündə də imam var, fəqət imam məğmum, yəni qeybdə olan imamdır ki, biz onun intizarını çəkməliyik, onun zuhuru üçün çoxlu dua eləməliyik və onun zuhuru onun qeybəti zamanında vəzifəmiz nədir, məsələlərimizi kimdən soruşmalıyıq, ona əməl eləməliyik. İmamlar zuhur olan, yəni imamlar insanların arasında olanda necə ki insanlar gedirdilər, məsələlərini ondan soruşurdular, bir dəfə onun yanına gedirdilər və ya onun naiblərinin təyin elədiyi şəxslərdən soruşurdular və biz də gözləməliyik ki, İmam əleyhissalam zuhur eləsin və biz onun xidmətində duraq. İmamı tanımaq, Allahı tanımaq. Ki, ona görə imamı tanımaqdan danışırıq ki, bizim birinci öz imamımıza mərifətimiz olmalıdır. Yəni, imamımızı tanımalıyıq. Bugünkü gündə bizim aramızda yaşayan, vücudu olan, Allahın höcəti olan sonuncu höcətdir. İmam Zaman əleyhissalamdır. İmam əleyhissalam bu ayənin təfsirində deyir ki, فَإِمَّا أَسْبَغَ عَلَيْكُمْ نِعَمَهُ زَاهِرَةً وَبَاطِنَ Allah öz nimətin insanlara verir. Bir dəfə bu nimət zahiri nimət olar, bir dəfə batini nimət olar. İmam Kazım əleyhissalam bu ayənin haqqında buyurarkən deyir, zahiri nimətdən məqsəd əli imamı zahir. Yəni, imam zahirdir insanların arasında, yəni qeybə çəkilməyən imamdır. Hətta çoxlu rivayətlərimizdə var ki, İmam əleyhissalamdan, yəni əhl-i beytdən qeyrisi də, yəni Allah övliyaları, peyğəmbərlərdən də qeybə çəkilənlər olub və bugünkü gündə də var İsa əleyhissalam, Xızır əleyhissalam ki, 4 dənə peyğəmbər Allahın əmri ilə qeybə çəkiliblər və İmam Zaman zuhur eləyəndə onlar gələcəklər və onların ən bariz
ki, mütəvatir şəkildə, ki, qəti şəkildə sübut olandır ki, İsa aleyhisselam ki, rivayətlərdə var, İmam Zaman zuhur eləyəndə o da gələcək və İmam Zamanın arxasında namaz qılacaq. Yəni, İmam Zamanın bu qədər yaşaması və Allahın izni ilə qeybə çəkilməsi heç də qeyri-adi bir şey deyil. Çünki tarixə baxanda, Quran ayələrinə baxanda Allah övliyaları, peyğəmbərlər ki, Musa əleyhissalamın öz qovumundan qeybə çəkilməsi, Yusuf əleyhissalam ki, hətta rivayətlərdə var, İmam Zaman əleyhissalamda 4 peyğəmbərin sünnəsi var, yəni əlaməti var. Onun birinci əlaməti budur ki, onda Yusuf əleyhissalamın sünnəsi var. Bu da ondan ibarət ki, Yusuf necə ki, öz atasından qeybə çəkilmişdi, nə uzun müddət İmam Zaman Əcəlallahu Teala Fərəcəf-i Şərif də Allahın izni ilə öz şiyələrinin gözündən qeybə çəkilib. Ki, bu haqda inşallah gələn verilişlərdə danışacaq ki, İmam Zamanda olan peyğəmbərlərin əlamətləri. İmam Sadiq əleyhissalam buyurur ki, İmam Hüseyn əleyhissalam bir gün öz səhabələri ilə bir səhraya tərəf çıxır. Bu, Zariyat surəsinin 56-cı ayəsi ki, Və ma xələqdül cinnə vəl ins illə liyəbudun. Mən insanları və cinləri yalnız mənə ibadət eləsinlər deyə yaratmışam Allah deyir. İbadət, yəni elə mütləq şəkildə insan bir şey tanımadan, soruşmadan, mərifəti olmadan, haqqın tanımadan, yəni elə ibadət eləyirlər insanlar, mən də ibadət eləyim, ibadət kimə olmalıdır, ibadət elədiyim Allah hansı xüsusiyyətlərdədir, onların, onun sifəti nədir və illa ki, qeyri məzhəblərdə ki, var Allahın qolu var, Allahın qıçı var, Allah qiyamət gündə insanlara görsənəcək. Allah həftənin filan günü yer üzərinə inir. Bu əqidələr batildir və bu əqidə üzərində olunan ibadətlərin də heç bir faydası yoxdur. Çünki niyə? Niyə? Mərifətsiz ibadətdir. Yəni, Allahı tanımadan, bir şeyin haqqında əqidə bəsləmədən, yəni onu, o müqəddəs əhl-i beytin, Allahın itaətin vacib elədiyi şəxslərə iz tutmadan insan ibadət eləsə də belə onun bir faydası yox. Çünki Allah o cür ibadət istəmir. Və Allaha həmd olsun ki, bizim üzərimizdə özünün höccətləri olaraq Əhl-i Beyt əleyhissalamı qərar verib və biz pak əqidəni, Allahın bəyəndiyi o əqidəni onlardan kəsb edirik. İmam Hüseyn əleyhissalam bir gün öz səhabələri ilə bir səhraya tərəf xaric olur və bu ayə haqqında danışır ki, Zariyat surəsi 56-cı ayəsi və ma xələqdül cinnə vəli ins illə liyəbudun mən insanları və cinləri yalnız mənə ibadət eləsinlər deyə yaratmışam illə liyəbudundan məqsəd yəni illə liyərifun yəni tanısınlar Allahı tanısınlar, Allaha ibadət eləsinlər indi deyəcəm ki, Allahı tanımaq necə? Yəni Allah var Allah təkdir Allahın bənzəri yoxdur, budur mu? Bunlar da daxildir. Amma əsl mərifət ki, İmam Əleyhissalam buyurur ki, Yuhannas, innəllaha əzzə və cəl, ma xələqəli ibad illə liyərifuhu. Yəni, Allah insanları yalnız onu tanısınlar deyə yaradır. Yəni, yalnız ibadət eləsinlər, yəni yalnız tanısınlar. Fəizə ərəfuhu əbəduhu. Əgər onu tanısınlar, tanısalar, ona ibadət eləyərlər. Həqiqətən də bir şey tanısan, ona bağlanarsan ki, bunun öz müstaqı və yerləri. İmam Hüseyin əleyhissalam buyurur ki, ey insanlar, Allah insanları yalnız onu tanısınlar deyə yaradır. Əgər onu tanısalar, ona ibadət edir. وَاِذَا عَبَدُوهُ اِسْتَغْنُوا بِعِبَادَتِهِ عَنْ اِبَادَتِ مَنْ سِوَا Əgər Allahı tanısalar və Allaha ibadət eləsələr, başqalarına ibadət eləməkdən, yəni Allaha şərik qoşmaqdan, Allaha küfür eləməkdən uzaq düşərlər. Çünki, niyə? Çünki mərifətləri var. Yəni, söykənəcək bir qaynaq var. Kör-körana ibadət eləmir. İmam Hüseyin əleyhissalam öz əshabına buyurur ki, Fəma mərifətullah, yəni bir nəfər, öz əshabından bir nəfər İmam Hüseyin əleyhissalamdan soruşur ki, Bi əbi əntə və ummi, atam anam sənə qurban olsun, ya Əbu Əbdillah. Fəma mərifətullah, Allahı tanımaq nədir? Ki, tanımaq vacibdir, insan gərək tanıyandan sonra Allaha ibadət eləsin. Onu tanımaqdan məqsəd nədir? Qalə əleyhissalam, İmam Hüseyin əleyhissalam buyurur ki, Mərifətu əhlü kulli zəmanin imaməhum. Hər bir zamanın insanları öz zəmanəsinin imamın tanımaqdır. Əgər bir nəfər
Her bir nəfər öz yaşadığı zamanda, öz zamanasının imamına mərifəti olarsa, onu tanıyarsa, bu ilahi mərifət deməkdir. Yəni Allah'ı tanımaqdır. Niyə? Çünki həmin zamanın imamına mərifətin olmağı Allah'a mərifətin olmağıdır. Niyə? Çünki həmin hüccəti Allah sənə qərar verir. Ona tabi olmağı Allah sənə qərar verir. Təbii ki, burada ilahi hüccətdən söhbət gedir. O qeyri-ilahi xilafəti olmadığı surətdə, imamətə əhl olmadığı surətdə ki, Quran onları və cəənnə əimmətən yədunə ilənnar, biz onları imam qərar verdik, cəhənnəmə aparırlar. O cəhənnəm imamlarından söhbət getmir. O hidayət imamlarından söhbət gedir ki, əgər sən ona tabi olsan, elə bil ki, Allahın sözünə, elə bil yox, həqiqətən də Allahın sözünə tabi olursan. Çünki onu sənin üzərində Allah qərar verir. Onlar hidayət imamlardır ki, Allah Quranda deyir ki, cəənnəhum əimmətən yəhdunə bi əmrina. Biz onları əimmə, imam sözünün cəmidir. İmamlar qərar vermişik ki, nədir? Bizim əmrlərimizlə insanları hidayət edirlər. O imamlardan məqsəd 12 imam da Allahın yer üzərində olan ki, höccətləri idi ki, Peyğəmbər və Quranla biz onları qəbul eləmişik. Ki, qabaqdan qədirxum hadisələr gəlir ki, imamət nurunu Peyğəmbər özündən sonra Əmir Əl-Möminin Əli ibn Əbi Talib əleyhissalama verir və ondan sonra da onların övladları. Əlləzi təcib əleyhim taətə. İmam Hüseyn əleyhissalam buyurur ki, Allahı tanımaq bu deməkdir ki, hər bir insan öz yaşadığı zamanda öz imamını tanısın, hansı ki o imamın itaəti həmin şəxslərə vacibdir. Tanımağa daxildir, imamı tanıyasan, biləsən ki, o qabildə bir şəxs yoxdur. Onun sözünün qabağında söz demək olmaz. Gərək belə deməzdi, necə ki İmam Hüseyn, İmam Həsən əleyhissalam Muaviyə əleyhil-Haviyə ilə sülh eləyəndə ki, əksər insanlar, imamın ətrafında olan insanlar dindən çıxırdılar, imama nalayiq sözlər deyirdilər. Hətta o yerə gəlib çıxmışdı ki, gəlib imama deyirdilər, Əs-salamu əleykə ya muzillil-möminin. Sənə salam olsun, ey möminləri zəlil eləyən şəxs ki, İmam əleyhissalama belə deyirlər. Bu mərifət deyil. Mərifət odur ki, imam nə eləsə o Allahın əmri ilə onu eləyir. Və bugünkü gündə İmam Zaman Əcələdatə Alə Fərəc Şərif Allahın əmri ilə zuhur eləyəcək və o zuhur eləyəndən sonra onun gətirdiyi dində yaşamaq üçün, onun gətirdiyi məzhəbdə yaşamaq üçün ki, bu qeyri-adi bir məzhəb deyil, bizim bugünkü gündə yaşadığımız məzhəbdir. Fəqət bizim vəzifəmiz o məzhəbə, o imama əqidəmiz olmalıdır. Əqidədən məqsəd möhkəm əqidəmiz olmalıdır və bu möhkəm əqidədə gərək nəyəsə söykənək biz ki, İmam əleyhissalam axirəz zamanın, yəni bugünkü zamanın insanların vəsf eləyəndə deyir ki, onlar ən böyük əcrə və mükafata layiqdirlər ki, və iman baxımından ən ali dərəcədədirlər ki, onlar ağ kağızda qara yazılara iman gətiriblər. Yəni, bugün imam olmasa da, İmam əleyhissalamın kəlamları var, İmam əleyhissalamın rivayətləri var, bizim əqidəmiz var, bunlar boş yerə deyilmi Peyğəmbərin sözləri? Ki, Peyğəmbər öz yaşadığı zamanda deyir ki, səyahati ələn nazə İtmə insanlara bir zaman gələcək ki, belə müsibətli zaman onlar dindən azacaqlar, onların imamları qeybdə olacaq. İmamları qeybdən zuhur eləyəndə onu qəbul eləyən insanların əksəriyyəti ona kafir olacaqlar, onu inkar eləyəcəklər. Təzillü fihəl uməm, imamları qeybə çəkiləcək, həmin zamanda, axirə zamanda çoxlu ümmətlər zəlalət əhli olacaqlar. Peyğəmbər əgər boş yerə deyilsə, əstəğfurullah, bugünkü gündə əslində o sözü deməzdi. Yəni, onlar boş yerə deyilən sözlər deyildi. Peyğəmbərin buyurduğu söz Allahın sözüdür ki, Quran deyir ki, və mə yəntiqü ənil həva, in huvə illə vəhyün yuha, heç qalın həvai nəfsdən danışmaz. Qədirxumda Həzrət Əli əleyhissalamı və imam zamana qədər ki, Peyğəmbər əhl-i beytinin adını çəkib bir-bir, hamısını bizə başa salıb və biz qeyri şəxslərə, qeyri adlara üst tutmayaq ki, görəsən imam kimdir, 12 imam bu sayı düzəltmək üçün başqa şəxslərə üst tutmayaq, biz Peyğəmbərin kəlamına üst tutmalıyıq ki, Quran deyir, o mənim əmrimlə danışır, o həvai nəfsindən danışmır. Və sonuncusu da Allahın höccəti imam zamandır.
İmam Mehdi Əczəlallahu Teala fərəcəhu şərifdir ki, bugünkü gündə qeybdədir və biz onun intizarında olmalıyıq. Hər dəqiqə, hər saniyə onun zuhuru üçün biz dua eləməliyik ki, dua möminin axirə zamanda ən böyük silahıdır ki, öz imamına qovuşması üçün. Bu cür gözəl rivayətlər mövcuddur. Əmir əl-Möminin Əli ibn Əbi Talib əleyhissalam İmam Zamanı zikir eləyəndə ki, belə bir söz buyurur ki, sahibu hazəl əmir, bu əmrin sahibi, ki bu əmirdən məqsəd İmam Zamandır, çoxdur rivayətlərdə var. Huva şəridu tarid ki, o şərid, yəni əslində lüğəti mənasında sürgün, yəni insanların arasından qeybə çəkilən, tək, tənha yaşayan şəxsdir. Yəni, bu cür rivayətlər mövcuddur. Ət-tarid, yəni tək qoyulmuş ki, Allahın əmri ilə o qeybə çəkilib və bir gün zuhur eləyəcək. Əl-fərid ki, bənzərsizdir. Çünki bir rivayət var ki, İmam Vahidu Dəhri ki, öz zəmanəsinin təkidir. Onun müqabilində mən bu imamdır ki, bu Allahın höccətidir, amma bunun müqabilində gedib başqa şəxslərdən də məsələlərimi soruşub, ixtilafa düşəndə deyim, bu da mənə düzgün bu şeydən söhbət gedir ki, yəni imamın təyin eləmədiyi şəxslər və illa imam təyin eləsə ki, İmam Zaman zuhur eləyəndə hər bir məntəqədə, hər bir ölkədə öz nümayəndələrini təyin eləyəcək ki, insanların suallarına, müşküllərinə cavab versinlər, bu heç, bu imam tərəfindən təyin olsa heç, amma mən deyim bu imamdır, amma gedim məsələlərimi başqasından öyrənim deyim, o da doğru cavab verə bilər. Bu əqidə deyil. İmam zuhur eləyəndə, yəni mövcud olanda insanların arasında bu düzgün deyil və bu əqidənin azmasına səbəb olar. İmam Vahidu Dəhri ki, İmam Rıza əleyhissalam buyurur ki, imam öz zəmanəsinin təkidir. Yəni onun müqabilində bir nəfər ola bilməz. La yudanihi ahad və la yuadiluhu alim. Onunla bir alim müqabil dura bilməz ki, onun elminin müqabilində. Onun elmi lədunnidir, digər insanlardan fərq eləyir. O zəmanəsinin təkidir, o Allahın höccətidir ki, onun müqabilində, yəni ondan bərabər olan bir şəxs yoxdur. Və la yucət minhu bədəl və la lehu misl və la nəzir. Ki, Kafi Şeyh Kuleyni rəhmətullahi aleyh bir rivayətə gətirir ki, İmam Rıza əleyhissalam buyurur ki, onun bədəli, onun misli, onun müqabili heç bir şəxs yoxdur. Və bugünkü gündə də biz vəzifəmizi təyin eləməkdən ötürü, vəzifəmizi tanımaqdan ötürü gərək İmam Zamanın özünə üst tutaq ki, öz dörd dənə naibi ilə ki, qeybət-i suğurada, kiçik qeybdə əlaqəsi var idi və xüsusən Muhammed Simmeri sonuncu naibinə ki, öz vəsiyyətlərində deyir ki, bizim şiələrimizə bunu çatdırın ki, məndən sonra mən qeybət-i kubrada olanda, mənə əli çatmayanda kimə üz tutsunlar? Biz bunları İmam Zamanın özündən öyrənməliyik. Əmmal həvadisül vaqiyə fərci'u ilə ruvati hadisənə ki, İmam Əleyhisselam buyurur ki, baş verən hadisələrdə bizim rivayətlərimizi nəql eləyən şəxslərə üst tutun, yəni fəqihlərə üst tutun, biz bu məsələlərə əməl eləməliyik. İmam Əmir Əl-Möminin buyurur ki, o öz zəmanəsinin təkidir, bənzərsizidir və vəhididir, yəni misilsizidir. Ki, bir gün Əmir Əl-Möminin minbərdə olanda belə buyurur ki, Allahümme innəkə la tuxəllil ərzə min hüccə. İlahi, sən heç vaxt yer üzərin hüccətsiz qoymarsan. Min hüccətin ləkə ələ xəlqih. Ki, sənin insanların, yəni xəlqin üzərində olan höccət ki var, heç vaxt yer üzərin höccətsiz qərar vermərsən. Zahirən mövcudən, əv xaifən məğmumən. Ki, iki dənə surətdir. Yəni, bu imam istər zahir olsun insanların arasında, ki, necə ki, 11 imam zahir idilər, insanların arasında idilər. İstər xaifən məğmumən, istər qorxan ki, İmam Zamanın qeybətinin səbəblərindən biri budur ki, İmam Sadiq əleyhissalam buyurur ki, xaifən li nəfsi, öz canından, yəni canına qorxu olduğuna görə ki, onun canına xətər yetirərlər, onu öldürərlər, Allahın izniyle qeybə çəkilir və bütün şərtlər cəm olanda, Allah izin verəndə o zuhur eləyəcək ki, xaifən məğmumən, istər bu qeybdə olan imam. Heç vaxt sən yer üzərin höccəsiz qərar verməzsən.
لَعَلَّا تَبْتُلْ حُجَّتُكَ وَبَيَّنَاتِكَ Hatta senin hüccetlerin ki sen eğer yer üzerin hüccetsiz karar versen senin beyanatın ki var. Ki Kur'an der inna enzelna ileyke zikre litubeyyine linnas biz sana zikri nazil eledik ki sen insanlara beyan ediyorsan manu onlara ne nazil olur ki bu zikirden məqsəd Kur'an'dır ve burada da Allah Kur'an'ı Peygamber'e nazil edilir. Ve Peygamber'den sonra da Kur'an emanetli imamete. Eğer sen öz yer üzeri hüccetsiz karar versen ilahi, Emir el-Müminin minberde deyip, ilahi, eğer sen yer üzeri hüccetsiz, Emir el-Müminin Hazreti İmam zamandan danışanda bu sözü ve bize çatdırır ki, ey insanlar, şekke düşmeyin, elə bilmeyin ki, bir zaman gelecek ve yer üzeri hüccetsiz olacak. Ve sonunda bu sözü demeyle bizi tamamlayır ki, heç vaxt yer üzeri hüccetsiz olmaz. Eğer ilahi sen yer üzeri hüccetsiz karar versen, taptul hüccetuka ve beyannatik. Senin o Kur'an'ın ki var insanlara o çatmalıdır ve Kur'an deyir ki, sen insanlara başa salmalısın bunu ve senin hüccetin ve beyannatın ne olar? Batıl olar. Ve bu Kur'an mantığıyla düz gelmir ki, Kur'an'ı Allah deyir ki, sen insanlara başa salasan ve imam olmaya ve bu Kur'an'ı insanlara başa salan bir nefer olmuyor. Bu cür özel rivayetler var. İmam Mehdi Şerifi İmam Sadık Aleyhisselam'ın yanında zikrediyende böyle buyurdu ki, İnnelil gulam gaybe ki gulamın yani İmam zamanın bir gaybeti var ki, ne deyim? Bu qeybət çəkiləcək və Allahın izni ilə zuhur eləyəcək. Əziz və dəyərli izləyicilərimiz bizə ayrılan vaxt sona çatdı. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuh.